Birinci vitse-prezident Mehriban Əliyevə ölkə başçısı İlham Əliyevi doğum günü münasibətilə təbrik edib. Birinci vitse-prezident bununla bağlı öz Instagram hesabında yazıb. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevi doğum günü münasibətilə səmimi qəlbdən təbrik edirəm. Onun şəxsi keyfiyyətləri, bilikləri, qətiyyəti, yenilməz iradəsi, cəsarəti, məqsəd yönlülüyü Azərbaycanı həmişə yeni qələbə və nailiyyətlərə doğru aparır. Onun gümrahlığı, tükənməz enerjisi və mehribanlığı hər birimiz üçün layiqli örnəkdir. Bu əlamətlər gündə prezidentimizə möhkəm cansağlığı, uzun ömür, gözəl əhval-ruhi arzulayıram. Qoy onun güc mənbəyi olan Azərbaycan xalqının sevgisi və inamı onun gələcək uğurlarının rəhni olsun.